Hər kəs salamlayıram. Bugün sizlərə, xüsusən Gürcistanda yaşayan məsləhətçilərimizə Faberlic-in Şipşirin 9 addım hədiyəsi haqqında məlumat vermək istəyirəm. Faberlic-də 9 addım hədiyəsi var. Birinci addımın hədiyəsi hər kataloqun şərtlərinə görə dəyişir. Siz bunu nastavniklərinizdən də öyrənə bilərsiniz. Yəni ki, hansı katalog dövrünü qeydiyyatdan keçmişsinizsə, həmin kataloqun şərtlərini yerinə yetirən zaman kataloqun hədiyəsini pulsuz olaraq əldə edirsiniz və növbəti kataloqun ilk sifarişində hədiyənizi götürə bilirsiniz. 2-dən 9-a qədər olan addım hədiyələrinin isə şərtləri eynidir. Əgər siz bir kataloq dövründə 95 lari, ən aşağısı 95 lari və maksimum 190 lariyə qədər sifariş yerləşdirsəniz, bu zaman addım dəstini cəmini əldə edəcəksiniz 11 manat 40 qəpiyə. 190 laridən yuxarı sifariş yerləşdirsəniz, addım hədiyəsinin dəstini 3 manat 50 qəpiyə əldə edə biləcəksiniz. İkinci addımın hədiyəsi haqqında məlumat verim sizə. Bizə təklif olunur aromani ətirlər. 5 aromani ətirdən biz 3 ədəd öz zövqümüzə görə seçim edə bilərik. Və üçüncü addımın hədiyəsi paltarlar üçün universal ləkə çıxarıcı oksilogi və qatlaşdırılmış yuyucu toz, rəngli və yaxud da ağ paltarlar üçün seçim edə bilərik. Dördüncü addımın hədiyəsi dəriyə qulluq seriyası, oksigenli seriyadan 4 ədəd seçim verilir, 4 dəst. Biz 4 dəstdən bir dəstin seçib özümüz üçün götürə bilərik. 5-ci addımın hədiyəsi kosmetika dəstidir, tonal krem, tuş, pomada və karandaş. 6-cı addımın hədiyəsi bütün xanımların sevdiyi Dom Faberlic məhsullarıdır. 5 ədəd yuyucu vasitə bizə təklif olunur ki, həmin yuyucu vasitələri addım şərtlərini yerinə yetirdiyimizə əsasən 11 manat 40 qəpiyə və yaxud da ki 3 manat 50 qəpiyə əldə edə bilərik. 7-ci addımın hədiyəsi ABC peelingdir. 8-ci addımın hədiyəsi isə Secret Store seriyasından, qızıl seriyadan tonal krem, double, tuş, pomada və lakdır. Dırnaqlar üçün boya. 9-cu addımın hədiyəsi hər kəsin sevimlisi 2 ədəd parfum suyu bir qadın və kişilər üçün və parfumlaşmış gel duş qadın və kişilər üçün.